Bu sarkazmı da TikTokda bir-birindən səhv tutan, daha çox səhv tutmağa çalışan insanlara həsr edirəm. Ümid edirəm ki, İcazənizlə mən bunu ayrı olaraq çəkəcəm. Buyur. Sən məncə hələm gəlməmisən, dində deyilsən, şeytan da deyilsən, nə də heç cin də deyilsən, heç kimdə qüsur axtaracaq gündə deyilsən. Get indi özün öz qüsurunla biraz oyna. Vur öz başına səhv əməlindən, qapaz oyna. Səhv-səhv danışıb hamıya hincim eləyibsən. Bəs yaxşı, bu nöqsanları kim eləyib? Sən səhv tutmağı kimdən belə təlim eləyibsən? Bəsdir daha, bir gün özün ol, bəsdir, az oyna. Tut vur başına öz əməlindən, qapaz oyna. Allah səni vursaydı əgər uf da deməzdim. Şairliyə heç bir bu qədər meyl eləməzdim. Vallah bu səhv axtarmağını incələməzdim. Güya ki özün səhvsiz adamsan, taraz oyna. Get başqa tərəflərdə dolanna, taraz oyna. Vur öz başına öz əməlindən, qapaz oyna. İndi Əli bəy, səhvsiz adam çoxdur, dəqiqdir. Öz səhvini dərk eyləməyən çoxdur, dəqiqdir. Düzdür ki, dəyirmandır, Həsən çoxdur, dəqiqdir. Səhv ilə düzün ortasına gir biraz oyna. Gəlsin hər ağızdan bir əcaib avaz oyna. Vur öz başına öz əməlinlə, qapaz oyna. Düzsənsə əyilmə, söymə və söyülmə. Dur get özün ol gəl. Day bəsdir, az oyna. Vur öz başına öz əməlinlə, qapaz oyna.